İlk duetimiz dəyərli, çox gözəl sənətçimiz, sevdiyimiz Almaz xanım Orucova. Dəyərlimiz və dostumuz Eldəniz Məmmədov. Buyurun. Buyurun. Açılış biraz çətin olsa da, bugün elə bir gözəl bəstəkarın bəli, yaradıcılığına həsr olunub ki, biz onun mahnılarını uşaqlıqdan deyək də, sevə-sevə oxuyuruq. Çünki o qədər lirik, o qədər həzin melodiyalar, mahnılardır. Və bugün də yəqin ki, Eldəniz çox ürəklə ifa edərik bəli, mahnıları. Mən onu da xatırladım ki, Elza xanımın oradan da mən... O, mənim də xətrimi çox istəyirdi, mən də onu çox istəyirdim. Hər dəfə mən gedirdim evlərinə, bir neçə mahnılarımı vermişdi mənə. Xatirələrdən danışın, bəli, çox xahiş edirəm. Mənə evə özü zəng elədi bir dəfə. Mən İslam müəllim, mənim dəyərli müəllimim, rəhmətli İslam müəllim ana mahnısını ifa etmişdi. Elza xanımın, anamın sevimli nəğməsi, Sarı Bülbül, Sarı Bülbül, onu ifa etmişdim, mən də ifa etmişdim. Bu eşitmişdi mənim efirdə oxuyanda, Elza xanım mənə zəng elədi. Oxumuşdum, özü zəng elədi ki, diskimi gətir mənə, mən aha, də apardım diskimi. Sonra mən Elza xanımın librettosunda oxumuşam, özünün ifası ilə, özü Piyani Rəşid Beybutov adına mahnı teatrındayım. Amma xanım, siz oxumusunuz mu Elza xanımın repertuarını? Valla, konsertlərdə oxumuşam, amma özüm belə şəxsən deyim, tanımamışam. Olmuyor. Nə təəssüf, Eldən sən çox xoşbəxtsən ki, bəli, ondan bir ruhu şad olsun bugün. Ruhu şad olsun. Buyurun, mahnı seçiminiz. Şövkət xanımın repertuarından, Flora xanımın repertuarından mahnılar çoxdur. Mahnıların hamısı bir-birindən gözəldir. Amma bizim də sevdiyimiz bir mahnı var, şəxsən mənim özümün sevdiyim bir mahnıdır. Şövkət xanımın repertuarından Gedək Üzü Küləyə. Çox gözəl. Çox sevirəm o mahnını. Onun mənim bir-iki dostlarım da var, o mahnını hər dəfə mənə deyirlər ki, Gedək Üzü Küləyə oxu. İndi elə onlara da deyim ki, sizin şərəfinizə, bütün xalqımızın şərəfinə o mahnını ifa edək. Sözləri Əlağa Kürçaylı. Əlağa Kürçaylı. Thank you.
küləyə Bükülməsin dizim artisti Flora Kərimova heç kəslə bölüşmədiyi sirrini Nanəlidə etiraf etdi. Bu, doğrudan da böyük bir fəciədir. Ağır əməliyyatdan sonra səsinə həsrət qaldığımız Flora Kərimova göz yaşları içində boğularaq artıq oxuya bilmirəm dedi. Birazdan Xalq artistləri Yaşar Nuri, Rafael Dadaşıb və Firəngiz Mütəllimova məhz bu mahnı ilə yad olunub, tamaşaçıların onları ayaq üstə alqışlamağına səbəb oldular. Birazdan. Flora xanım. Həycan. Buyurun. Bilirsiniz, Elzi xanım həyatda üsyankar bir insan idi. Çöhrəsi çox sakit. Bəlkə də biganə bir xanım idi. Ancaq içində o qədər təlatum var idi, o qədər üsyan var idi, hər şeyə kəskin bir münasibəti var idi. Və bilirsiniz, çox mərd xəsiyyəti var idi və onun musiqisində bunlar hamısı görünür. Mən nə deyirəm, siz mahnı oxudunuz anası haqqında, biləydiniz nə qədər zərif münasibəti var idi anasına. Elza xanım təbiətcə musiqidə özün bütövlük də açırdı. Təbiəti var idi, şəxsiyyəti var idi və çox sağ olun ki, bir-birinizi duyursunuz. Elzanın mahnısında səslə oxumaq olmaz. Siz bunu hiss elədiniz, ikiniz də çox sağ olun. Elzanın mahnıları hətta yüksək tonlarda olanda da, o üsyan olanda da zəriflik var. Elə bil, xalçanın üstündə naxışlar çox sevə-sevə, ehtiyatla o naxışları düzürdü. Bax, ona görə çox sağ olun, səsinizdə verdiniz. Yenə də mən xayişimdir, şəxsi xayişimdir. Elza xanımın təbiətini bilən bir adam kimi onun evində
O qədər çörək kəsmişik, o qədər gözyaşı tökmüşük, o qədər həyatdan bir-birimizə girilənmişik, o qədər də evlatlarımızın taliyinə narahat qalmışıq. Elə belə hərdən birdən qızım otururduq, danışmadan gözlərimiz danışırdı. Çünki Erzanın şəxsi həyatı da çox naxışsız olub deyə mən onun təbiətini bilirəm. Çalışın səslə yox, ürəklə oxuyun. Səslə yox, ürəklə. Bircə tələbatı oydu. Ona görə mən onun mahnılarını oxuyanda birinci bənddə həmişə ürəyimi bir kulminasiyada səsimi göstərirəm. Çünki o artıq musiqisi də hər şeyi deyib. Bizim səs göstərməyə ehtiyacı qalmır. Siz bunu bugün bacardınız. Çox sağ olun. Öpürəm sizi. Mən bilirsiniz, belə çıxır ki, Elzi xanımın adından danışıram. Azacıq da olsa ixtiyarım var, çünki 90% mahnıları mənim səsimə yazılmışdı. Hətta... Elədir. Hərdən istisnalar olurdu. O da beyişdə olmuş Oktay kimi, o istisna onun xoşuna gəlməyəndə yenə də məni üst tuturdu, mən oxuyurdum. Və görə ruhu şad olsun nana. Çox sağ olun. Çox sağ olun ki, bugünkü gün ona həsr olunub. Onsuz da biz onu heç vaxt yadımızdan çıxartmarıq. Çünki bilirsiniz, hər ürəyimiz sızıldayanda, hər dərdimizi boşaltmaq istəyəndə, o cümlədən də Elzanın mahnısı ilə boşaldırıq, o mahnındakı olan sözlərlə boşaldırıq deyə. Çox sağ olun, anıcıq. Sizə təşəbbüsünüzə çox sağ olun. Dönə-dönə deyirəm, bu məkana çox sağ olun ki, həm səsləri yaşadır. Həmi bəstəkarları yaşadır, həmi şairləri yaşadır. Çünki bu məkan, demirəm o birisi məkanlar yox, ancaq bu məkan xüsusi, demişəm, deyirəm, həmi evlatlıq qayğısı var, həmi vətəndaş qayğısı.